Hardayam? Masazırdayam. Günün jackpotunu tapmışam. 41 min manata bir dənə ev göstərəcəm. Ev özüdür. Asfalt küçədə, binanın düz qabağındayım ha. Düz qabaq, asfalt küçədə bir addımlığından marşrut işləyir. Yəni yeri çox gözəl yerdədir. Düz mərkəzdəyəm. Düz mərkəzdə. Üstü paket evdir. Al, bugünkü gün verim kirayə. Görsən də şəxsi tikili evdir. Həyətinə rahatlıqla maşın daxil olur. Yeri çox ideal yerdədir. Masazırın demək olar ki, ən yaxşı yerlərindən birindədir. Həyətinə maşın girir, plus oturmağa yerin qalır. Qazı, suyu, işığı, kombisinə kimi var. Yəni yer olaraq əla. Heç belə ev axtarma bir də. İdeal yerdədir. Bax, koridor razdeldir. Koridor sistemdir. Buradan gəldi bir dənə burada yataq otağıdır. Ölçülər genişdir. Bütün otaqlarda radiatoruna qədər var. Vallah bu qiymətə əla. Özünüz bilirsə hər evi ev çəkmirəm. Yəni bu ev özüdür. Qiymətinə görə dəyər qiymətli. Burada bir dənə böyük, çox böyük mətbəxdir var. Mətbəx ideal ölçüdədir. Qiymət əla. 41 min manat deyir. Real puldan gəlsin. Ağsaqqal bir dəqiqə əlim yanındadır. Deyir gəlsin, tək pul olsun. Burada da hamam sanuzelidir. O da tam təmirdir, genişdir. Burada da bir dənə çox böyük zalıdır. Zalın ölçüsünə baxın. Həqiqətən çox genişdir. Valla bugünkü gündə bu kvadratda, Masazırda, Əliyağa Vahid heykəli tərəfdə, məscid tərəfdə 569, 553-ün yolunda belə bir ev 41 minə deyir. Real gəlsin endirim də eləyəcək, amma evin üstündə. Real gəl, razılaş yiyəsi ilə qiymətinə görə ideal variant. Yəni bu kvadratda, kvadrat olaraq deyirəm ha, kvadrat özünüz görürsünüz amma boyda. Bu kvadratda belə bir ev çətin tapasan. Yəni əlaqə saxlayın, qazı, suyu, işığı, mərkəzi kanalizasiyası olan. Bax belə boylanıram, marşrutu görürəm. Belə boylan, bir dənə marşrutu gör. Yəni o cür nə vəziyyətdədir. Yəni yan görəsən hamısı astrokalar, təzə tikili binalardır, villalardır, sal.